Salamlarım hər birinizə hörmətli müəllimlər. Bu video izahımızda MHİM Yeni Test Bankından Naturalətlar Test 9-cu sualı. Gəlin baxsaq birinci sualda izahımıza. Birinci sualda şey, verilmişdir ki, 240 ədədinin məxsusal bölənlərindən neçəsi 10-a bölünəndir. İndi baxaq. Əvvəlan vuruqlarına ayırın. 240 yazaram ki, 2-nin kubu vuraq 3 vuraq, yəni 24 vuraq 10 kimi yazmaq istəyirəm. Vuraq 2 vuraq 5. Bu da bərabərdir. Yazaram bunu, ə, deməli 2 ning üstü 4 vuruqlusun 3 ning üstü 1 vuraq 5 ning üstü 1. İndi 12 ning bölünəndir. 12 ning vuruqlarına ayırsam 2 ning kvadratı vuraq 3 ning üstü 1 kimi yazaram. Baxın indi 2 ning üstü 4-dən burada 4 dənədir, burada 2 dənədir. Əlimdə çıxsam ikisi qaldı. Vuraq 3 ning üstü 1lər getdi. Vuraq 5 ning üstü 1. Bax belə. Ən əli natural qüvvətlərin e, dadası bölənlərin sayını tapsam, qüvvətləri bir vahid artırıb bir-birinə vurmalıyam. Düzdürmü? 1 + 1 = 3 * 2 = 6. Doğru cavab oldu 1 A variantı. 2-ci sual. Sual 2. Ədədin natural bölənləri neçəsidir? 300-ün bölünəndir. İndi necə edək? 300 yazaram ki, 300 = 30. Yəni 5 * 6 * 10. Yəni 5 vuraq 2 kimi, 5 vuraq 2 bərabər. 6-nı yazaram 2 vuraq 3 kimi. Yəni bu onlar 2-nin kvadratı vuraq 3-ün üstü 1 vuraq 5-in üstü 2. Bu belə. Ədədimiz də belədir. 2-nin üstü 5, eləmi? Verib burada. İndi 2-dən burada 2 dənə də burada 5 dənə də mənə qaldı 2-dən 3 üç dənəsi. 3-dən biri var, 3-ü 3-ü üç, burda da qaldı 3-ün üstü 2. 5-dən də ikisi qaldı, 5-in üstü 2. Natural bölənlər. İndi qüvvətlər bir vaxt artılıb bir-birinə vurmalıyıq. 4 vuraq 3 vuraq 3 bərabərdir 9 x 4 = 36. Doğru cavab olur 2E variantı. 3-cü. 900 ədədinin ədəb normal bölənləri nəsəsə 15-in bölənidir. 900 yazaram ki 3 kvadrat vuraq 100. 10-un kvadratı kimi. O da bərabər 2-nin kvadratı vuraq 3-ün kvadratı vuraq 5-in kvadratı. 15-ə yazaram ki 3-ün üstü 1 vuraq 5-in üstü 1. Baxaq. 2-nin üstü 2 olduğu üçün qaldı. 3-dən 2 dənə, 1 bir dənə biri qaldı. 5-dən 2 dənə var idi, biri getdi, qaldı biri. Qüvvətləri artırın biri vahid. Bax, bir-birinə vururam. 3 vurax 2 vurax 2 bərabər 12. Doğru cavab olur 3 A variantı. 4-cü sual. 1-dir, yəni bölünməyən 2 ədədin ən kiçik ortaq bölənə 630, ən böyük ortaq bölən isə 18-ə bərabərdir. Bu ədədlərin cəmini tapın. İndi baxaq, 1-dir, yəni bölünmür. Olsun əkob AB 630. Əbobab bərabər 18. İndi deməli burada a bərabər olsun 18x, b bərabər olsun 18y. Bir digərinə təbii ki bölünmür, düzümü? Eee, ortaq olmayan sadə vuruqların hasilini tapsam, c b c-nin hasilı tapılma qaydası əkobun əbaba bölünməsi idi. Əkobumuz 630dur, əbobumuz 18dir. 630-ı 18-ə bölsək üşür bizə 30 3 dəfə 35. Düzdürmü? 35 də göstərməliyik ki, ortaq olmayan sadə vuruqların hasilidir. 5 və 7 kimi. Düzdür? 5 x 7. Deməli, bir dəfə 18-i 5-ə vuracam, bir dəfə 18-i 7-yə vuracam. 18-i 5-ə vursam 90, 18-i 7-yə vursam 126. Bunların cəmi 126 + 90 = 216. Doğru cavab budur, B variantı. İndi burada bir məsəl üçün bax, bu da deyə bilərsiz ki, müəllimə 3-cüdə məsəl üçün nəyə görə məsələn də 1-inci olsun və ya artıq bu olsun fərqi yoxdur. Nəyə görə 15-in böləndən deyəndə 900-ü vuruqlara ayırıb, sonra 15-in vuruqlarını ayırdı, sonra bu şəkildə çıxdı. Çünki bax 900-ü 15-ə bölək. 900 bölək 15-ə bərabər 15-in böləndə soruşurda 900-in içində 15 6 bərabər 60. 60-ı vuruqlarına ayırsam 2 vuraq 2, 4 vuraq 3 vuraq 5 kimi olar. Yəni 2-nin üstü 2 vuraq 3-ün üstü 1 vuraq 5-in üstü 1, düzdür? E, bunu da vur, deməli, qüvvət natıq bölənlərin sayını tapanda 3 vuraq 2 vuraq 2 bərabər yenə də 12 alınır. Yaxşı, bunu belə aldım da, düzdür. Bəs mən necə etdim? 900-ü vuruqlarına ayırdım. 3-ün kvadratı vuraq 2-nin kvadratı vuraq 5-in kvadratı kimi. Düzdür? 15-in bölənləri bölmə belə deyil, 15-in bölənləri 3 üstdə 1 5 üstdə 1. Mən dedim, dedim burada ikisi var, biri var, qaldı biri. Bölmə də də çıxılır azalır, nə fərqi var? Burada qaldı biri, 2-nin üstü 2 vuraq 5-nin üstü 1. Görürsünüzmü? Yenə də 2-nin üstü 2, 3-ün üstü 1, 5-nin üstü 1 eyni ifadəni almış oluruq. Sadəcə mən bölmürəm, birbaşa bir şəkildə çıxıram belə. 5-ci sual. Əkör 8 dadırsa üzr istəyin. 5-ci sual. 8 faktorial bölünsün 2-yə də natural bölünlərinin sayını tapın. 8 faktorialı yazaram ki, 1 * 2 * 3 4 5 6 7 8 = Bu 4-ü yazaram ki 2-nin üstü 2. 8-i yazaram 2-nin üstü 3. 6-nı yazaram 2 * 3 kimi. İndi 2-lərə gəlin baxaq. 1 heç, mənə maraqlı deyil. 2 3 4 7. 2-nin üstü 7 * 3-ün üstü 2 vurulsun 5-in üstü 1 vurusun 7-nin üstü 1. Bunu da bölürəm 2-üstü 7-yə. 2-üstü 7-lər getdi, düzümü getdi. Nə qaldı? Bax bu qaldı. Natural ədədlər e, nəyi soruşur? Sayını soruşur. 3 qüvvətləri 1 vahid artırıb vuraram. Vuraq ki, vuraq ki bərabər 12. Doğru cavab oldu 5-yə variantı. 6-cı sual A və B müxtəlif natural ədədlər verilibdi bizə. Bu müxtəlif ədədlər üçün, aha, ab cəm 216-ya bərabərdir. ab ab 18 olsa a-b fərqi aşağıdakılardan hansı ola bilər? Necədir? ab ab 18-ə bərabərdirsə, deməli a bərabər = 18x, b = yəni hər ikisində 18 vuruğu var. Cəmliyərəm 18x + 18y = 216. 18-ə bölsəm bir dəfə 12 düşər. 12. Aha, cəm oldu 12. Bura qədər gəldik. Sonra əm, Və cəmi elə hədlər seçməliyik. Təbii ki, bu ortaq olmaması halda vurqular da elə deyilmi? X və y ortaq değillər. Cəmləri 13-ə bərabər olan 11 və 1 ola bilər məsəl üçün. 11 və 1dirsə, 11 və 1 ola bilər. O zaman a olacaq 18-ə 11-ə vuraram. a = 18 * 11-ə vursam 198. 18-i 1-ə vursam o, 198. b olacaq 18. 198-dən 18 çıxsam, yəni fərqi bu ola bilər. Sonra 2 və 10 olmaz, 3 və 9 olmaz, 8 və 7 və 5 ola bilər. 5 və 7 məsəl üçün 18-i 7-yə vururam. 18 * 7 = 18 126. 18-i 5-ə vururam 90. Bunların da fərqi 36-dır. Doğru cavab oldu B variantı. Bax belə. B doğru cavabdır. 7-ci sual bu şəkildə ədədlər verib bizə, ikisini tapın. Əçobları. Bunu belə yaza bilərəmmi? 4 də 4-də hər tərəfi 2-yə vurdum da 4x - 2. Əlbəttə yazmaq var. 4-də biri ortaq vuruq kimi mötərizə xaricinə çıxarsam 4-də biri. 2x + 1 = 49.5. 49.5-i vuraq 4-ə. 49.5 * 4 = 0 yazaq, 2 yadda, 36 2-yə, 38. 16 3-də 1918. Çarpaz vursam bu eldə 198. İndi baxaq. X-i tapın. 4x - 2x + 1. Əvvəltə burda içindən çıxarda bilmirəm. Sadə burda 2-ni çıxarda bilərəm. 2-ni çıxarsam 2x - 1x + 1 verir. İndi baxaq. Əgər mən x-ə 1 versəm, tutaq ki, bu 7 deyir məsələn də. Bu deyir, 1 vermişdim də, 3. Məsələn 2 versəm bu 6 eləyə, bu elə 5. Məsələn 3 versəm 12 bu 10 edər 3 verəndə bu elə 7. Görürəm ki, bunlar qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə ədədlərdirsə, onda bunların əkobları bir-birinin hasilinə bərabər olar. Bu zaman vuraq 4x - 2 * 2x + 1 = 198. Açaq 8x-in kvadratı. E, yəni də bunu həll edim adi diskimlə tənlikdə bir dəqiqə. Vaxt belə birbaşa yazım ki, vaxtımız getməsin. Vuruq açsım. x kvadrat bərabər 25, x bərabər 5 aldım. X-i tapın, doğru cavab oldu E variantı. Davam edək. Davam edək. Növbəti sual, 8-ci sual. A natural ədəd verilibdir. 3a + 5 olarsa, a-nı biləcək qiymətlərin cəmini tapın. Deməli, a köbləri 3a + 5, a - 1-ə bilə bölünən bilər ədədlərdir. Yəni belə deyək də, ə, 3 a kəbə görə 3 + 5dirsə 3 + 5 a - 1-ə tam bölünən ədəddir. a-nıbla biləcək qiymətlərin cəmini tapın. Bunu yazaram 3 üstəcələk cə a - 1. Bunu ortaq məxrəc gətirsək 3a - 3 qalır. Bura bir 8 yazaram. Bax belə. Deməli a - 1 8-i nəy olmalıdı? Bölənləri olmalıdı. a + a-nıbla biləcək qiymətlərin cəmi. a fərqləmalıdı 1-dən. a bir ola bilməz. Deməli a - 1 ola bilər. Natural olduğuna görə məsələn bir alar a bərabər 2 ödəyir. Sonra a - 1 bərabərdir ee 2 ola bilməz. Ya 2 ola bilər. 2 uz 2 2 olmamalıdır. Yəni a bərabərdir 3 olar. 3 olur. Düzdürmü? Bax 2 + 3 + sonra a - 1 bərabərdir ee 5 olar. A, daha doğrusu 5 qiyməti ödəyir. a - 1 a - b / 4-ə bərabər olmalıdır. a = 5. Mən cavabı birbaşa yazırdım, üstə gələk. Sonra 1-ə bölündü, 2-yə bölündü. 4 getdi. Bir də 8-ə bərabər olmalıdır da. a = 9. İndi bunların cəmi. 10 toplasan 19 = 19. Doğru cavab oldu. E variantı, 8-ci cavabı E variantı. 9-cu suala gəlin baxaq. Sual 9. Natural bölənlərindən 15-i 12-nin bölünəndir. n+n zəminin ən kiçik qiymətini tapın. Natural bölənlərindən 15-i 12-nin bölünəndir. 12-ni belə yaza bilərəmmi? 12 = 2^2 * 3^1 şəklində. Yəni indi baxaq. 2^m * 3^n-i bölsəm 2^2 * 3^1-ə, burdan alaram 15-i. Yəni 2^m-2 * 3^n-1 15 olmalıdır. Bunlar da qüvvətlərinin yəni belə deyək 15 say 15 də. Yəni bax belə. Əslində bu belə yazılmalı deyildi. De. Aha. E, İndi bunun natural bölənlərinin sayını tapanda qüvvətləri bir vahid artırırdıq. n - 1 * n olar bərabərdir say 15-dir. n + n cəminin ən kiçik qiymətini tapın. Ən kiçik qiymətini soruşursa, məsəl 3 və 5 ola bilər. m-ə m 2 verərəm, m-ə 2 verərəm, n-ə 5 verərəm. m-ə məsəlcin verərəm. 4 daha sonra 6 6 beni 3 veririm 6 ve 3 Düzdür. bu zaman onlar nece 6 3 versem 6 3 de gelək. 3 beraber 9 9 ödüyor sonra başka var mı görek yine mesela veririm e, 5 yine veririm 4 yine de 3 3 sefer 5'in 15 n+n nisbəti bərabər 9-a bərabər olur. Cavabımız hansı oldu? B variantı. B doğru cavab olmuş oldu. 10-cu sual. Ədədin 7-yə bölünməsindən alınan qalığı tapın. 2^5, 3^5, 4^5, 5^5. 7-yə bölünməsindən deyir. Gəlin bel elək. 2^5 32 deməkdir. Son rəqəmi 2 üstə gələk. 3^5 243. Son rəqəmi 3 üstə gələk. 4^5 son rəqəmi 4, 4 4 4 4 4. 4 6 4 6 4 son rəqəmi 4. Üstə gələk sonra gələn 5. Toplasam 10 14 də düzdür 14. 7-yə bölünməsini 14-ü bölərəm 7 2 qalıq 0. Doğru cavab oldu. 10 C variantı. 5-ci sual. Cəmi 52 və ən böyük ortaq böləni 4 olan iki təbii ədədin ortaq olmaması halında vurquların hasilinin ən böyük qiymətini tapın. Ortak böləni, yəni əbopları 4-ə bərabərdirsə, əbop(a,b) = 4dirsə, deməli a = 4x, b = 4y olacaq. Cəmi 52dirsə, 4x + 4y = 52. 4-ə bölsən = 13. Deməli bu ədədlərdəki ortaq dəyillər 12 və 1 məsəl üçün. Bunca bir. Sonra ortaq ol mənhəsindən böyük qiyməti 9, 12, 10, 11, 2. Cəmləri 10ca olsun. 11 2. Onda hasilləri nəçə olar bunun? 12, hələ ki 22. Sonra 10-la 3. 10 ilə 3 ola bilər. 10 vuraq 3 bərabər 30. 9 ilə 4 olar. 9 vuraq 4 bərabər 36. 8 ilə 5 ola bilər. 8 * 5 = 40. 6 və 7, 7 * 6 = yox. 40 ola bilməz axı. 6 və 7 cəmi 13 olması üçün 7 və 6 ola bilər. Cəmi 13 eləyir. 42, belə. Ən böyük hansı olur? 42, doğru cavab oldu. 11 E variantı. Bax belə. Sual 12. Aha, a - 2b, 2a - 3b 2-dir. Deməli bu ədədlər necə ədədlərdir? Birinci Buradan baxırıq ki, 2-yə bərabərdirsə, bunlar ardıcıl cüt ədədlərdir. Yəni a/2b-nin üzərinə 2 gəlsək, 2a + 3b edər. Burdan a + b 2-yə bərabər olmuş oldu. İndi baxaq. İndi baxaq. Çarpaz vursam 16 11. Deməli 32a - 48b = 11a + 22b. Bir tərəfə keçirsəm 32-dən 11 çıxanda 21a = 21 = 70b-yə. Yəni də bunu belə yazaq, çox uzatmayaq. Əbu bunlar 2-yə bərabərdirsə, heç lazım deyil. Bax, bu lazım deyil. deyil. Əbu 2-yə bərabər olarsa, deməli bu 2 bölündə ortaq ancaq 2-yə bölünür. Onda bu 22 olacaq, bu olacaq 32, düzdür? Yəni 2a - 3b = 22, a + 2b = 32. Bunu hər tərəfin gəlin 2-yə vuraq. Bunu 2-yə vursam 2a, 4b 64 edər. Tərəf-tərəfə çıxsam 7b = 84, b = 12. B-ni 12 tapdıq. B oldu 12, əla. İndi bizdən nəyi soruşur? Bizdən soruşur uzaldım 7 b tərəf-tərəfə çıxanda 64-dən 22-ni çıxmalıyəm bir dəqiqə. 64-dən 22-ni çıxanda 42, b=6. b6-dırsa gətirib yerinə qoyaram. 2a-18=22. k=40, a=20. b6 idi, a20-ni tapdıq. a-b fərqini soruşur. 20-6=14. Doğru cavab oldu 12, a variantı. 13-cü sual Addetlərin ortaq natural bölənlərindən neçəsi 30-un bölünəndir? Ortaq natural bölənlərindən neçəsidir? İndi bunların ortaq natural bölənlərini tapaq. A və B üçün e, A və B-dən gəlir üstəfət, düzdürmü? 1-inci yazaq 2-nin üstü 3, üç, 3-ün üstü 2, 5-in üstü 4. Ortaq natural. Hər birində 2-nin üstü baxaq, neçə var? 3 üç var. 3-ün üstü 2 var cüdə 5-i çıxıra bilmərəm, ortaq deyir. Bir də de 5-in üstü 4 var. 30-un bölənlərlə böl göləndir deyir 30-un. Ortak natural bölənlərindən deyir, e, necədirsə 30-un. 30-a yazaram ki, 5 vuraq 6, 5 vuraq 2 vuraq 3 kimi. O da bərabərdir. Bu da qaldı 2-nin üstü 2, 3-ün üstü 1, 5-in üstü 3 həvətlər bir-vuraq, artıb bir-birinə vuraq. 3 vurraq 2 vurraq 4 bərabərdir 6 24. Doğru cavab olur. Hə, burada ortaq baxın, 5-in üstü 3-dür. Tez bunu düzəldək. 5-in üstü 3, onda 5-in üstü 2 qalır. 2-dirsəm vuracam onda bunu 3-ə 3 9 9 dəfə 2 18. Doğru cavab oldu D variantı. Diqqətli olaq. 14-cu sual. Ortak natural ədədlərin sayını tapın. Hə, ortaqlar götürə yenə 2 üstü 3-dür ortaq. 2 üstü 3 Sonra 3^2 5^4 7^5 bölənlərin sayını tapın deyir. 4 * 3 * 5 * 6 o da bərabər 12, 12-ni 5-ə vuran da 60, 60-ı 6-ya vuran da 360, doğru cavab olur 14C variantı. 15, neçəsə 45-in böləndir. Ortakları götürək. Ortaklar 2^2, 3^2, 5^2, başqa yoxdur. Yoxdur. İndi 45, 45-i də yazaraq 3 üstü 2 vurraq 5-in üstü 1. Bunlar gedər. Nə qaldı? 2-nin üstü 2, 5-in üstü 1. Qüvvətləri bir-və-bir artırıb vururam. 3 vurraq 2 bərabər 6. Doğru cavab oldu 15, C variantı. 16-cı sual. Ədədin ən böyük qiymətinin rəqəmlərinin cəmini tapın. Ədədin ən böyük qiymətinin rəqəmlərinin cəmini tapın. A B C D yeni. Gəlin belə yazaq. AB vurulsu CD + AB + CD. Ümumiyyətlə, bax bu CDY-ni aparıb burdan gətirib çıxsam, nə alaram? Elə yazaram ki, AB-yə sonunda 3 sənə sıfırladım. Belə belə bərabərdir. Baş burada nə qaldı? Burdan da AB-ni ortaq vuruq kimi çıxarsam, olacaq CDY + 1. Bu şəkildə. + 1. Bax bu şəkildə. Bu AB-lər ixtisar gedər. Eyni ədədlər. Burada qaldı 1000. 1000 = CDY + 1. Deməli CDY ədəd bərabər 999 olmuş oldu. Hiç ABCD-nin e, ən böyük rəqəmlə cəmini tapın. Nədir? E, ABCD-yi yazaq indi. ABCD. ABCD nə deməkdir? A ilə B, B, B ne, de? bir-birindən fərqlidir də. 9 9 9, 9 rəqəmləri Bir dəqiqə. Rəqəmlər fərqlidirsə biri olsun ən böyükü 9 8. Demir ha hamısı müxtəlif olsun, sadəcə A-dən fərqli də. Onda bunu cəmləsək 9 x 4-ün 36-sı üzərinə 8 gələrəm bərabər 44. Doğru cavab oldu 16 A variantı. 17-ci sual. İndi yenə bunun kimidir. C-ni atsam bu tərəfə mənə qalacaq sadəcə əlimdə AB0. Bərabər buradan da AB-ni ortaq vuruq kimi mötərizə xaricinə çıxarsam qalacaq 5/1. Bunlar ixtisar getdi qaldı 10 = 5/1. B = 9. B-nin 9 tapdım. B9dusa, ABC ədədin ən kiçik qiymətinin rəqəmlərinin cəmini tapın. Deməli A olacaq 1. B9dusa, C olsun məsələn 0 olsun. 0 olsun çünki ən kiçik dəyər axı. 1 + 9 + 0 o da bərabərdir nəticə 10. Doğru cavab oldu 17 D variantı. Sonra 18. AB natural ədədləri üçün AB = 5dir. Əkub bu şəkildə verilərsə, AB cəmini tapın. Yəni belə yazaq da. A-ya yazaq a = b = 5x olsun. Gətirib burada 5x 5y yerinə əssam. Bu 5, aha, bu 5 içər qarşıya, x içi qaldığı kimi. 5x də 12-ni 5-ə vura biləndə oldu 60 vuraq əkob xy = 35 vurulsun a + b. xy ortaq olmadıqlarına görə, yəni ortaq olmayan ədədləri də, yəni əkobları bunların elə xy = 60, xy = 35 vuraq A və B ədədlərimizdə bizim neçə idi? 5x + 5y olsun. 5-i çıxarsam 60x y = 35 * 5 * x + y. Burdan 5 i tıxarsam, vurulsun. 5 vurulsun. 5 ixtisar gedər, qalır 12. Budu qaldı 12. Bu 5 getdi. 3-ə böl B başqa nəyə bölünür? Heç nəyə. 12x y = o 35x + y-ə bərabərdir. Axtar gələk Bencəmini tapın. düzeldik mi? 60 beraber de 35 vurulsun 5. Aha. Şimdi cemleri 12'ye hasılar 35'e 7 ve 5 olabilir. 7 ve 5. Ödüyor çünkü. Şimdi A plus B soruşur. A'mız ne oldu? 7 ve 5'in 35. B'miz oldu. 5 ve 5'in 25. 35-in 25-lərin 60. Doğru cavab ol D variantı. Necə aldım? Bax burada x y-ni 35-ə bərabər etdim. X + y-ni bərabər etdim nəyə? 12-yə. Yəni cəmələri 12, hasilləri hasilləri 35-ə bərabər olan 5 və idi. Yerinə qoyduq, 60 cavabını almış olduq D variant. Sual 19. Hədədi 5-ə böldükdə qalıqda qalınır. Bu ədədin 18-ə bölündüyünü bilərək x y hasilini tapın. Qalıqda qalmışsa 0 və 5 olsaymış, 5-ə bölünəsi imiş. Qalıqda 3-sə, deməli bu y Ya 3dür ya da 5-in üstü gəldim 8. 18-ə bölünürsə sonu təbii ki, tək ola bilməz. Y mütləq neçədə 8-dir. Bu belə. Ədəd belə oldu. X 2 5 8. 18-ə bölünürsə ədəd həm 2-yə bölünməlidir, həm də rəqəmlərin cəmi 9-a bölünməlidir, da elə deyilmi? 15 -= 3 olar. Sonra başqaçısı ola bilməz. Başqaçısı ola bilməz. İndi ximiz 3, y-imiz neçə? 8. 3 * 8 = 24. 19 doğru cavab oldu, E variantı. Sonuncu sualımız, 20-ci sualımız verilib bizə bu şəkildə ədətlər üçün əkob AB = 10800 olarsa, MN-ni kəcəmi tapın. Əkobda nə inirdi? Əkobda biz bunların ə, təbii ki ən böyüğünü götürürdük də, düzdür? İndi o 1 10, birinci 10800 vuruqlarını ayıraq. 108 vurulsun 2-nin kvadratı vurraq 5-in kvadratı. Bu da 36 vurraq 3 deməkdir. 36 6-nın kvadratı vurraq 3 vurraq 2-nin üstü 2 vurraq 5-in üstü 2. 2-nin üstü 2 vurraq 3-ün üstü 2 vurraq 3 vurraq 2-nin üstü 2 5-in üstü 2. Daha da sadə hala gətirsəm 2-nin üstü, deməli əçoblar nəyə bərabər olub? 2-si burada, 2-si burada 2-nin üstü 4. 3-ün üstü 3, 5-in üstü 2. Deməli bax. 2-nin üstü 3 varsa 2-nin üstü deməli bu k - 1 4-ə bərabərdir. k - 1 = 4, k = 5. n - 2 var, 2 var, 3-ün üstü 3-dür. Deməli bu n - 2 3-ə bərabər olmalıdır. n - 2, bax bu da 3 var axı, m = 3, n = 5. 5-in üstü 2 var, 5-in üstü n var, deməli n ilə 2-yə bərabər olmuşuldu. Bu cəmi soruşur bizdən. Deməli 5 + 5 + 2 = 12, doğru cavab oldu. 20 D variantı. Bu kadar dikkatinize göre sağ olun.